Ramal 29 həftəsində dünyaya göz açdı. Çəkisi çox aşağı idi, yəni 870 qramla doğuldu. Çəkisi həftəsinə görə yəni çox aşağı oldu. Normalda 29 həftədə heç olmasa 1 kilo 300, 1 kilo 200 olması gərəkirkən, yəni 870 qram doğuldu 33 boyla. Doğulduqdan sonra da, yəni vaxtından əvvəl doğulduğuna görə, yəni müəyyən problemlər yaşandı onda. Tənəffüs problemləri oldu öncədən, sonradan bağırsaq problemi yarandı. Bağırsağı işləmədi. Sonradan uşaq cərrahı müayinə elədi və əməliyyat olunması gərəkdiyini, yəni bizə məlumatı verdi. Biz razılaşdıq, amma yəni çəkisi çox aşağı olduğuna görə çox riskli bir əməliyyat idi. Biz yenə onlar bizə dedilər, biz yenə hər şeyə qarşı hazırlıqlı olduq. Demək olar ki, yəni Allahdan ümidimizi üzmədik. Əməliyyatı çox çətin əməliyyat idi və uzun çəkən bir əməliyyat idi. Çox hardasa 3 saata yaxın keçdi demək olar ki, o 3 saatı sanki mənə 3 gün, 3 həftə kimi gəldi. Yəni çox saatlar, dəqiqələr sanki keçmək bilmirdi, gözləyirdim. Yəni koridorlarda sanki yoldaşımla bir yerdə, yəni sanki vaxt keçmirdi. Əməliyyat bitəndən sonra Agil doktor bizə məlumat verdi əməliyyatla bağlı. Əməliyyat zamanı, yəni əməliyyata alınmamışdan qabaq uşağın vəziyyəti yenə pisləşmişdi və biz bunu çox sonra bildik. Ürəyi dayanıb bir dəfə, təzdən həyata qaytarıblar. Ondan sonra əməliyyat bitdi, lakin əməliyyatdan sonra da problemlər yarandı onda. Ciyərində qan sızmalar yaranırdı. Agil doktor bizə məlumat verdi ki, kritik 5 gün sürəc var. Bu günləri, yəni bu 5 günü atlatarsa yaxşı olacaq. O 5 gündə də narahatçılığı oldu, narahat oldu, qan sızmalar olmağa başladı. Yəni bundan bu həyəcan, qorxu hissi ilə hər gün gedirdik onu ziyarətə, hər gün çalışırdıq ki, istəyirdik yaxşı xəbərləri eşidək və çox şükür 5 günü atlatdı. 5-ci günün sonunda Aydan xan bizə sevindirici xəbər verdi ki, vəziyyətində yaxşılaşma gedir və bugündən etibarən qidalandırmağa başlayacaq. O xəbəri alanda sanki dünya mənim olmuşdu, sanki içimdə daha böyük ümidlər yarandı ki, uca yaxşılaşmağa doğru gedir. Yəni ki, biz dörd əllə sarıldıq, Allaha yalvardıq. O da bizim bu istəyimizi yəni geri çevirmədi, bizi tək qoymadı. Biraz özünə gəldi, yaxşılaşdı, biraz çəki yığmağa başladı. Bağırsağını təkrar yenə əməliyyat elədilər, yəni 1 kilo 200 olarkən də ikinci əməliyyatını elədilər. İkinci əməliyyatdan sonra tam sağlam və yaxşı oldu, çox şükür. Yəni həmin zamanlar çox çətin zamanlar idi. Biz uşağın yanına gedərkən, yəni gündə valideynin, atanın, ananın görüş vaxtı var idi uşaqla. Saat 12-dən 1-ə qədər həm o saatlar yaxınlaşanda həyəcan bürüyürdü bizi, yəni çox narahatçılıq keçirirdim. Vəziyyətinin kritik zamanlarında həkimlərlə sıx-sıx əlaqə saxlayırdı Aytan xanımı, tez-tez narahat edirdi, sağ olsun, heç bir yəni narahatçılıq bildirmədən, hər zaman canla başla bütün suallarımıza aydın şəkildə cavab verirdi, hər zaman olduğu kimi. O dönəmlər çox çətin zamanlar idi bizim üçün. Çox uşaqla görüşə gedən zaman hər zaman küveysin yanında onunla danışırdım. Çalışırdım ki, ona pozitiv enerji verəm ki, yəni uşaqlar deyirlər, hiss eləyirlər. Nisbətən vəziyyəti stabilləşib yaxşılığa doğru getdikdən sonra mən də özüm toparladım. Daha pozitiv, daha yəni yaxşı bir şəkildə həmişə onun ziyarətini gedirdim, hər gün görüş vaxtlarını böyük səbirsizliklə gözləyirdim. İlk dəfə onu qucağıma verəndə mənə dünyanın ən böyük hədiyyəsini vermişdilər, sanki hələ də o yadımdan çıxmır. İlk dəfə qucağıma onu hardasa bir aydan çox küvezdə qaldıqdan sonra ala bilmişdim. Yəni ilk dəfə küvezin içində verdilər əlimə, amma sonradan əməliyyatdan sonra vəziyyəti yaxşılaşandan sonra, biraz da kilo yığandan sonra, yəni icazə verdilər, küvezdən çıxardıb qucağıma bələdlər verdilər. Onda elə bildim ki, dünyalar mənimdir. Yəni bu hissi izah eləməyim biraz, bəlkə də istərimi ifadə edə bilmirəm. Yəni ki, o an dünyanın ən xoşbəxt insanı mən idim sanki. Mən bütün valideynləri, yəni
uşağı küvezdə olan valideynləri ona görə çox yaxşı başa düşürəm. Ümidlərini itirməsinlər. Hər şey Allahın əlindədir. Biz də ümidimizi itirmədik və çox şükür ki, balamız sağ-sağlam, bizimlə də hal-hazırda.